Rusya Prezidenti Vladimir Putin Donetsk ve Lugansk Halk Respublikalarının tanınması hakkında ferman imzaladıktan sonra çoxlu sayda Rus tankları ve zirehli texnikası Donbas ərazisinə daxil olub. Unikal haber verir ki, bu barədə Radio Svobodanın məlumatına görə hərbi kolon cəbhə xəttinə gedib. Donetsk sakinləri 2014-cü ildən bəri bu qədər texnikanı görmədiklərini bildiriblər. Kolon magistral yol ilə Yasinovod istiqamətində gedib. Konvoyda tanklardan başqa çoxlu sayda zirehli texnika da var. Bildirilib ki, kolonun keçidi 1 saatdan çox davam edib.